Bu il Beyləqan rayonunda 12 ədəd subartezyan quyusunun qazılması nəzərdə tutulub. Qazma işlərinə artıq start verilib. Bununla da rayonda quyuların sayı 147-yə çatacaq. Su qıtlığının aradan qaldırılması üçün subartezyan quyularının qazılması işləri davam edir. Beyləqan subartezyan quyuları istismar idarəsi xidmət etdiyi ərazilərdə su istifadəçilərini suvarma və içməli su ilə təmin edir. Beyləqan rayonunda 135 ədəd subartezyan quyusu tərəfimizdən istismar olunur. Və bu quyular vasitəsilə 2000 hektardan yuxarı əkin sahəsi 3 dəfədən çox suvarılmış və yüksək məhsuldarlıq əldə edilmişdir. Quyular əsasən suvarma kanallarından kənarda yerləşən sahələrdə fəaliyyət göstərir. 3 ilə yaxındır ki, kənd ərazisində fəaliyyət göstərən quyudan həm içməli, həm də suvarma üçün istifadə edilir. Bunun hesabına pambıq sahələri 3 dəfə suvarılıb. Suyumuz belə zəif idi, əziyyət çox əziyyət çəkirdik. Bu artıdan qurulandan bəri Allah 100-100 belə çox yararlanır. Pambığına ildə 3 dəfə, 4 dəfə su vurulur. İndi Allah şükür pambığımız da yaxşıdır. Hasta vurulandan sonra burada canlanma. Məsələn, 4-500-dən yuxarı qoyun çıxarılır. Pambıq, taxıl, yonca. Ümumiyyətcə belə götürək ki, beş olunur. Canlı nə varsa bunlara həyatda hava bir də su. Ondan başqa ən vacibi də ondan qalanları hələ və insanın əməyinə olur. Gördüyünüz bu ərazilər hamısı bu vurulan bu artizan quyusunun sayəsində ondan əvvəl kanaldan su zəif olma görə sulaya bilmirdik. Məhsuldarımız çox aşağı idi. Hal-hazırda yüksək məhsuldarlıq götürürük. Sağ olsun cənab prezidentimiz bu artizanın sayəsində. Bir daha təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Qeyd edək ki, rayonlar üzrə fəaliyyət göstərən 542 subartezyan quyusu hesabına 9000 hektara yaxın sahə suvarılıb. Cari ildə də Beyləqanda 12, Füzulidə 14, Masallıda 10, Cəlilabadda 12 quyu olmaqla idarə üzrə ümumilikdə 54 quyu qazılması nəzərdə tutulub ki, nəticədə 500 hektara yaxın sahənin su təminatı yaxşılaşacaq. Hazırda quyuların yarısından çoxunda qazma işləri başa çatmaq üzrədir. Yaxın vaxtlarda quyuların istismara verilməsi planlaşdırılıb.